Bismillahirrahmanirrahim. Bu dünyada heç bir insana təkəbbürlü olmaq yaraşmaz. Uca Allah Qurani-Kərimdə belə buyurur. Və lə təmşi fil ardi marahə. Yer üzərində təkəbbürlü gəzib dolaşma. İnnəkə lən təxriqəl arda və lən təbluğəl cibələ tuğlə. Sən nə yeri yarıb onun içinə girə bilərsən, nə də boyca, hündürlükcə dağlara çata bilərsən. Kullu zəlikə kənə seyyiu ində rabbikə məkruhə. Bil ki, bu iş, yəni təkəbbürlü, Allah dərgahında bəyənilməyən, pis olan bir işdir. Və unutma ki, iblisin Allah dərgahından qovulmasına səbəb yalnız təkəbbürlüydü.